Herkese salam, Triginta Septem kanalında God of War, neydi bunun adı? Ragnarok seriyasına devam edirik. Bəli, ekranda gördüğünüz Kratos, mən Septem. Və hatırladım ki, Freya ilə gəlmişik bunların babana heymə ki, Freya'nın tilsimini yox eləyək. Arada arxa fonda pişik səs eşidə bilərsiniz. Fikir verməyin, prosta pişiyin kayfı durubdu, oynamağa başlayıb. Ona görə də belə arada miyav ha miyav arxa fonda eləyir. Halbuki heç bir işgəncə zad vermirəm, narahat olmayın. Xatırladım ki, oyunun sponsoru Kral Games, PlayStation oyunları ala biləcəyiniz sərfəli və güvənli bir məkan kralgames.az. Disklərə artıq ehtiyac yoxdur, sadəcə gedirsiniz, ödəniş eləyirsiniz və oyununuzu alırsınız. Oyun almağında bir neçə formatı var bu arada, hamısı orada səhifədə var. Kralgames.az. Biz isə davam edək. Bəli. Deyən, ha, burada sandıq. Deməli, keçən dəfə yarıda kəstim bu Vanaheim məcərasını. Bölüm yəqin ki, biraz kiçik oldu, ya da ki, çox uzun olacaq deyə kəstim. Xatırlamıram, açığı deysəm, niyə kəsmişəm. Əsas odur ki, davam edirik. Ola bilər, biraz keçmişə qayıtmışam. Və bura haradır? Aha, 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 yox, çox da keçmişə qayıtmamışam. Bu nədir? 40 körpü keçmənin bir yolunu tap. Aha, yaxşı, yaxşı. Orada mən şeylər görürəm. Aha. Vay amıx, vay amıx, vay amıx. Fikir verin, o imkan vermir bizə keçməyə. Buradan da tollana bilmirik. Ay səni, yaxşı, yaxşı. Bəs bu tərəf? Bu tərəfə də gedə bilmirik. Aha, başa düşdüm. Onda heç bir şey, belə. Birinci bunu yandırırıq. Hə, o bizə nə verdi? O bizə nə verdi? Allah, hər yer su deyə, ona görə tullana bilmirəm. Mən də deyirəm, bu niyə belədir? Bəlkə onu necəsə fırlayasan? Yaxşı az! O, sən indi Mr. Ağıllısan da bizdə. Mən sən demədən də tapa bilərdim onu onsuz da. Onsuz da görürdüm, bilirdim. Sadəcə olaraq mənə bir siz nə lazımdır? Mən orada sandığı yandırmaq üçün, açmaq üçün şeylərdən birini görürəm. Ooo, sənin köpü oğlun məntiqi, ay səni, yaxşı ki bunu dedi, bax bunu etiraf eləmək lazımdır. İlk başta sıra ağlıma gəlməmişdi. A, diyan da, nə burada bir şey var. Qayət görürüm. Mən bunu necə yandırırım? Mən bunu yandırmaq istəyirəm. Yox! Olmadı. Ayda, Kratos aşağı baxanmır. Yox! Nəysə, alınmadı. Yenmədim. Yoxsa buradan yemək olur? Heç buradan da. Ayda, sizin. Diyan, belə eləməklə yandıraram, görəm. Qayşək. Qayşək. O bir, orada iki, üçüncüsü də o tərəfdə. Fisi, o ehtiyac yoxdur. Az yaxşı, yaxşı, hə, yaxşı. Ok, ok. Qırıl buradan. Deyəm, bunu birinci o tərəfə vururuq. Bax, görürsünüz. Aha, ay səni amıq. Səhv elədim, neysə, eb yox. Eb yox, biraz səbirli olaq, biraz səbirli olaq. Mən bu tərəfdən vurmalıydım onu. Biraz ehtiyac, daha doğrusu biraz səbirsizlik elədim deyə momenti qaçdım. Bu tərəfə getməlidir. Gəl görüm balta. Bunu da mən belə çəkib biraz özümə çəkəcəm. Oradan sonra da gedəcək o tərəfə. Ba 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 ba. Vəssalam. Vəssalam. Bu qədər. Davay deyir, körpünü keçək. Yaxşı az keçərik, gözlə bir dənə. Mən o bir tərəfi necə yandırım indi? Aha, başa düşdüm. Belə yandırmaq lazımdır onu da. Baba, o bir tərəf. Burası da tam o deyil. Tam o deyil burası. Tam o deyil burası, gözlə. Ay, qəşək, qəşək, qəşək. Bəli, bəli, mənə bu da lazım idi. Qaytar bunu. Bomba qaytar bunu. Bir dənə onu qaytaraq, keçək o tərəfdən körüb. Aa, yox, səhv elədim, yoxsa düz elədim. Tullana bilmərəm buradan. Yox.
dolana bilmərəm oradan. Deməli bu tərəfə qaytarmalıyam bunu, bir də oradan qaytarmalıyam. Yaxşı. Qaytar baltamı. Bu indi Freya ağıllıdır, nə bizə məsləhət zad verirdi. Qoy bu keçsin o tərəfə. Biriz görürsüz, bir dənə də orada var. Onu da yandırırıq və salam. Hardasa sandıq var. Deyir öldürdüyün tanrılardan sonra sənin kimi biri müharibəyə qarşı niyə həssas var? Ola bilər. Ətrafına bax Kratos deyirəm. Bax əsl pisliklə dalaşanda gör nələr olur. İki nənəsi toplandı, yaxşı. Növbətsin toplasaq artacaq. Gəl deyir əsas işimə qayıdaq. Vapşi bilirsən nə var, onu mən deyirəm. Əsas işimizə nə vaxt qaytarırıq, taşdıq kəs səsini. Burası buradan sola getməli, ya sağa. Sol. Onu buraları bir dənə fırlanaq. Bu bir. Bunun üstündən getmək olmur. Aha. Bu oyunda xoşuma gələn məqamlardan birisiz nədir? Oyunda hardasa yer varsa, məsələn, dalanda, yəni o tərəfdən yol yoxdursa, azından orada kiçik bir loot parçası var. Ki, yəni, ay yazıq, boşuna gəlməmsən, yaxşı. Bura deyil yol, amma boşuna gəlməmsən. O mənim xoşuma gəlir. Adam əli boş qayıtmır, belə loxlanmış hiss eləmir özünü. O, yaxşı söhbətdir. Müasir oyunların çoxsunda var da, yəni, girirsən, sən özünü lox hiss eləyirsən, gəlirsən, səhv tapmışsan yolu. Odin'in kapitanlarından biri de o. Hazır ol. Kim? Fiske. Enheran doksar askada. Oo, bu kim de la? Bu amıq kimdi? Sen indi Odin'in... Oho oho! Qəşəy, bunun şeyi var. Şeyi de var. Deyan, o yok. Elindeki silahın adı nədir? Aha. Hadi, qalxanı niyə tutmursan? Top al. Oha. Aha! Fiske, ada bağla. Bu boyda eşek boyda zırpı olasan adın Fiske olsun. Pişik yemək adını oxşuyur. Fiske. Fiske. Düşürsən əsən Fiske. Fiske. Oha! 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 Elə bilsən bilmirəm sən ateş pat... ateş nədir? Döyüş patlayırlarını. Hop, hop, bir dənə də davay. Bir dənə qəşşək. İndi bu, o, bu da Odin'in komutanlarından biri. Sıç oğlu sıç. Qəşşək. Bunun əlindəki adı, əlindəkin adı kərəntədir deyəsən. Ya nədirsə, o xoşuma gəlir. Mən də deməli soruşsaq ki, hansı silahı sevirəm, ən çox kərəntəni sevirəm. Bəli. O ölüm mələyinin silahı. Və gördünüz pişiyin kayfı yenə durdu. Rölik. Gözlə rölik nədir? Dothir palası. Dothir palası nədir la? Düşmanlara yönələn bir fət çakram fırlat. Kimsə olmazmış. Bu nədir la? Gəlin belə eləyək də, mənə sərsəmlətmə söhbəti xeyir eləyir əslində. Əslində, bilirsiniz niyə? Götürürəm sırazı, sərsəmlədirəm, şu da yəni. Düşmənin peçinə odun qoyuram. Bu dəqiqə bizdə budur. Öfkə artış sağlar və yaxındakı düşmanları sərsəmlətmə. Bunu eləsəm, hə, öfkənin miqdarını artırır. Bu nədir? Çakram. Çakram nədir görəsən? Bir dənə bunu yoxlayaq görək. Çakram nədir? Xoşuma gəldi. Adı Çakram. Maraqlıdır. Deyən biz burada aradan girdik. Nəyi qırdıq? Biz aradan girdik, yaran qırdıq. Buradan döyüşəndə qırdıq. Buradan gəldik biz. Hə, hə, hə. Gəldik burada. Dedi ki, komutan var. Komutanım mən. Nəysə. Deyən buradan onda sağ, sol, ətrafda heçsinə yoxdur. Bəyə baxıram, yoxdur ətrafda isə. Davay, aç getdik. Qəşək. Ragnarı kayb etdiyini gətirməyəcək. Məni öldürməklə də canım qutarmayacaq. Nəysə, bugün deyir, boş laflar qulaq asamaq limitim dolubdur. Sox çivədə Kratos. Bizə Freya dedi. Köpək qızı. Bütün həvəsimi öldür deyə.
Şimdi var orada. Oh, burada nəsə var maraqlı. Bu nədir? Nəyin kürküsü? Hah, nə var? Ha, heç nə, bir şey gəzir öz üçün. Kaya kerestəsi, nədirsə yaxşı şeydir. Bunu bura qoymaqlarda səbəb deməli yaxşı şeydir ki, bunu bura qoyulur. Bir dənə sual, Odin'in başqa gözləri yoxdur burada. Odin'in quzğunları 01. A. Buralarda Odin'in quzğunu var ardasa. Yəni səs eləmir də, yəni burası da bilirəm ki var. Xəritədə yazıb ki var Odin'in quzğunu bir dənə. Maraqlıdır, hardadır görəsən Odin'in quzğunu. Getdik. Aha. O nədir? Hə, deyən, bu deyən, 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 deyən. Biz burdan çıxdıq. Hə, bu sağdır, bir də sol. Getdik. Getdik, getdik, getdik. Biz bu arada hara gedirik? Bizim missiyamız nə idi yadımdan çıxıb? Hesablaşmam. Bağlayıcı laneti aramaya davam et. Hə, Freya'nı bağlayan lənət var, onu axtarırıq. Gözlə, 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 sıçma başıma. Hə, vəsə. Qutardı. Bu qədər bəsit. Bunları qırmağın mənası varmı? Məsəl üçün, bunu qırmağın mənası var. İçindən qəşəy materiallar çıxır bəzən. Düz, o materiallar gətirəcək bir şey yoxdur bizə, amma yəqin quru quranda. Aha, moşnu sandıq hiss eləyirəm orada. Lap belə hiss vurur da, yəni. Bir şey həbs eləmək vaxtı gəlib çatır deyəsən. Diyan, bunu buradan. Aha, bu tərəfə getmir. Bu tərəfə gedir bəs. Gedir o tərəfə. Qəşək. Bir dəfən də get mənim xətirmə. Ha, burada da bu qoymayacaq, hə? Aha. Başa düşdüm. Nəysə, o pişik nəysə qırmamış axırını bir şey eləməyəcək də, yəni. El çəkməyəcək. Diyan, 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 diyan. Burada biraz yaxşı düşünmək lazımdır. Bunu necəsə qırmaq olar. Abi, şey aşağı düşməyin yolu var. Əbəb. Bayaqdan əziyyət verirəm özümə. Buradan aşağı düşməyin. Yox! Gec gördüm amıqları. Gec gördüm. Ben o yerdəkin gördüm. O yerdəkin partladım. Yadımdan çıxır ki, hər dəfə o fırtılıqlı bitkiləri öldürmək lazımdır. Kisini püskürməsin, pirşik kimi. Tavlanmış metal. Aha, bir dənə verirsə deməli çox nadir tapılan şeylərdən biridir. Deməli, deyən, bu bura aşağı qayıtmaqdır. Bunlar qırmaq olmur elə mi? Bunu da qırmaq olmur elə, yoxsa olur. Oy, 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 oy! Oy, oy. Oy, oy, oy. Dax, gözlə görüm, burdan sonra hara. Gəl, gəl deyirik o sandıq oradan. Aa, o sandığın yanına oradan getmiyorlar, başa düşdüm. Bura bizə haranı aparır. Aa, burada sandıq var. Şöyle bir tane sandıq var burada. Yox, ya, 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 hə. Ha, evet, işe yaradı. Diyan, o boyda şeyi çektim, qırıqdı. Hə, qırdım, düzdü. İndi o tarafa tullanmağın yolunu tapdım, hə, yaxşı. Bunu bildim. Onu bildim. Tullanmağına tullanacağım, yol oradandır. Burada da nəsə yol var. Gözlə, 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 gözlə. Mən oradan gəldim, hə, buradan gəldim. Çıx, buradan prosta 2 dənə şey eləmək lazımdır. Bir, bu poxu qaytarmaq ora, o tərəfə tullanmaq. Bir dəfən. İkincidə də təzdən o, bu nədir, bu qarmağı fırlayıb o bir tərəfə keçmək. Sandıq olan yerə. Gözdür, gözdür. Aha, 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 sıçma. Qəşək, sıçdı. Usbet elədi. İkinci də görsünüz o sandığı qaytarmaq üçün, götürmək üçün daha doğrusu. Bir dənə də belə eləyirik. Bir dəfəndə, bir dəfəndə, bir dəfəndə. Burada nəsə var. Götür. Parçalanmış run.
İkinci de bu. Bu sandığı götürmeden gedə bilməzdin de yani. Düz evvelerde de sandıkları bırakmışıq o məcbur. Oh! Oh! Hafif runik saldırı. Bu nədir? Bizdeki budur. Belə də. Bunda hasar yanma sərsəmlət. Oh! 93-70. Bu bundan her şeyde daha yaxşıdır. Oh! Bu bundan daha yaxşıdır. Her şeyde. Konkret. Fikir verin. Hasar sərsəmlətmə də verir elə bu. Bombu yaxınlaşdır. Bir tane belə. Güzləndirməyə dəyər mi? Güzləndir. Güzləndir geçsin. Biraz daha güz olsun. Heb yox. Bu arada fikir verin. Oyunun harasına çatmışıq bilmirəm. Ama hələ də ağır runik zərbələri açmamışıq. Nə qılınca, nə də ki baltada. Maraqlıdır bu məqam. Deyəm, buradan tullandıq fisyonda buranın başka bir mənası yoxdur. Elə çıxır ki, yoxdur. Onda buradan çıxaq, devam edək. Bir de mən öldür demə. Nə? Deyir ki, mənə bir də öldür demə, deyir. Mən oğlum için öldürərəm, dostlarım için öldürərəm, ama bir də kiminsə dediyinə görə, yəni əmrinə görə öldürmərəm. Freya deyir ki, sən mənə söz vermişsən, borçlusan da doğrusu. Freya, aha. Nəsə, deyir Freya, yəni mənə məcbur eləmə kimsə öldürüm, o da deyir ki, sən mənə borcun var. Tak işte o, lazım olsa öldürəsən. Burası kimi bilmirəm hələ ki. O da deyir ki, mən burada borc ödəmək üçün gəlməmişəm də Freya, ağıllı ol. O da Freya başladı şüvənliyinə salmağa ki, zırt pırt neysə. Oxuduz da özünüz oxuyursunuz. Mən arada loru dildə tərcüm eləyirəm, ya da ki, aradan qaçan məqamları tərcüm eləmirəm deyə. Özünüz alt yazını oxuyursunuz deyə, məncə ona ehtiyac da yoxdur. Ox. Yani onsuz da belə deyim də nöqtə bir... Bunu görürsünüz, bu göbələlər yandıramırıq. Orada da nəsə qapı var ya nəsə keçid var. Yani onsuz da nöqtə virgülünə qədər tərcümə eləsəm mənası yoxdur alt yazının. Ondan sonra söndürərəm bütün hər şeyi, özüm tərcümə edərəm. Bu başqa məsələdir. Ona görə alt yazını sizin üçün qoşmuşam əslində. Mən ingilis dilində alt yazını qoşsaydım mənə daha rahat olardı. Və ya həmçinin də Rus dilində, amma Rus dili. Bu arada Rus dili səsləndirməsi və alt yazısı deyəsən yoxdur bu oyunda. Yəni Türk regionundan almışam deyə yoxdur. Daha doğrusu yazı var, alt yazı yoxdur. Yazı var, səsləndirmə yoxdur. Rusca. Ona görə Türkçə davam edirik ki, bir çoxunuz alt yazıları oxuya biləsiniz. Çoxluq çünki Türkçə daha yaxşı bir. Hə, buyur. Məni Midqarda tutan büyünün kaynağını hiss eləyirəm deyir. Burası nədir? Evim. Burada doğulmuşam. Yaxşı eləmişsən, Diyan. Doğulmağına yaxşı eləmişsən, gözdə prosta. Buralarda xəzinə yoxdur sənin evində, nə olsun? Aha. Ha. Ha, məhz. Bezdin, uzan otur. Dur biraz, burada nəsə tərs bir şey var. Open Bera. Dünya ağacının kökləri, Odin'in aptal düymələrinə bağlı. Ha, deməli böyle böyle eləyib. Hadi, davay, davay. Buna bak. Oh, oh! Bu nə dala? Sən kimsən amıq? Bu! Nijong nə dala? Bu Odin dedir. Odin'in köklərini hər yerdə qoruyur bu. Aa, deyir o piç buna güvenirmiş. Aa, Odin buna güven... Aa, oho! Başa düştüm. Bu biz... Bir şey get buradan. Az, get buradan stolun üstünden. En epik dövüş vaxtı. Qovacam sen o bir otağa. Aa. Aa. Yggdrasil'in təpəsi. Aa, get buradan. Davay, al. Get paltamın arasında. Ha. Neden narazsın? Ola bak. Necə olmaz. Mense fu. Fu.
Sizin söhbət nədir? Freya'nın büyüsünə dünya ağacını Yggdrasil'in köklərini bağlayıbdı. Freya da kökləri qoparmaq istəyən kimi gördünüz belə necə deyim sizə portal açıldı. Portalı araladı. İbnənə belə bir fırtılıq çıxdı buradan. İlan oxşar. Gördünüz? Deyəm mən bunun yanına qaça da bilərəm ki. Yəni belə döyüşə bilərəm bunu. Diqqətini çəkdin, davay üstünə tut. Nəyin üstünə tutum? Aha. Ha, bunu fırlatdım mən. Oha. Aha, o köy, o vab şimdi yeri öldür de Kratos. Deyir imkan verim orada gizlensin, çıxart onu çölə çıxart. Dart çıxar onu yani. Qəşəy! Uşaqlar köynə God of War seriyasındakı döyüşlər oxşuyur bu. Yani yadınızdadırsa, deyəsən birinci hissədə suyun içində yaşayan bir varlıqla dalaşırdıq. Ayda səhv elədim. Məndə qalxanı 2 dəfə vuranda axı şey olurdu. Qarşısını alır onun zərbələrin. Aha. Nəysə, deyir hələ də yolumuzun üstündədir. O köklərə ulaşmalıyam türlər demiş. Ulaşmağına mən də istəyərəm ulaşasan. Burası bu amıq məni yeyir axı. Qəşəy, işte bu. Çak, şuk, davay, döşə. Yox! Amıqsan sən Kratos. Ayda, düymələr sarsaldı. Vay səni. Canım azdı axı. Olmaz el eləmək. Oha amıq. Bir dənə də belə. Belə. Nəysə çox epik döyüşdüsə deyim. Ayda, səhv istiqamətə. Ay, öldüm axı. Daim, Freya diriltməyəcəyəm. Of, mən güvəndim ki, Freya məni dirildəcək. Mən ona güvəndim, ona görə öldürdüm özümü. Yəni, rahat belə. Yarı canım qaldı. Burada elə şey də var. Əvvəl elə şey yox idi deyəsən. Deyən, xatırladım. Əlavə elədiklərini demişdilər. Nəysə, deyir, sən fokusdan köklərə, mən varlıqla dalaşacam. Bu arada varlıq deyəsən... Babə, düymələri səhv saldım, mən. Aha, belə dalaşaq bundan. Məncə, əsl bunun silahları burada, yəni. xoşuna gəlmədi. Yaxşı, xoşuna gəlmədi. Oha. Xoşuna gəlmədi, amıq. Qılınçlarımın dadı. Oha. Mən eləmədim, öz elədi. Davay, tez o. Mən oyarlarım, davay, bu durumdaysa mən, Tez ol. Qəşək, sonunda. O, Freya ilə döyüşürük artıq, bir yerdə. Nə oldu? Qaçdı. Özgürsən, Vanaheimdə evet, amma başqa... Oranı can bahasını deyir, qoruyur. Qəşək. Söhbət nədir? Deyir buranı... Bu bizsiz nədir? Yadınızdadır biz şeylərin... Sindirin evində... Ay, amıq, bu nə idi Allah? Sindirin evində olanda orada bir dənə canavar gördü aşağıda. Soruşduq ki, o nədir? Canavar, əjdahadır.
O da dedi ki, yox, bəs İqdrasilin köklərini qoruyan varlıqdır o da. Həmən bu varlıqdır, bax, yəni o. Oha. Oha. Amıqsan sən. O, ancaq belə onda. Qəsdən. Aha. Aha. Aha, mühürüm saldırını gücləndirir. Bu nə? Nə qarım? Bu nədir? Aha, bu nədir deyən? Nəsə dedi də onu. Aha, dey sənin Freya ağzına pox da elədiyin şeylərin ağzına pox. Sən də ağzına pox elə verdiyin şey. Bu nədir bax? Tünəli yox. A, bunu deyir. Ay sənin it qızı. Səndən gələn xeyrin içini də. Səndən gələn xeyrin. Ay səndən gələn, davay dirilt məni. Qəşəy, öldürmək istəyirdi. Nəsə mənim yadında. Bunu yandırmalıyam. Belə. Ki o amıq ordun düşsün. A, belə. İşte bu. Qəşəy, indir şunu. Nəsə eləyə bilirəm? Yox. Ancaq fokuslana biləm. Qəşəy can, bir dənə. Oo, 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 oo! Bu nə da? Pilisos açıldı. Nə tər elə, nə pis elə də? De get. Uşaqlar, burada gərək az danışım və döyüşə fokuslanım. Çünki danışdıqca sizlə fokusum dağılır. Babu sən amıqsan sən. Can var imiş ha burada. Babu amıqın bu döyüş şeylərini xoşlamıram da mən. Gəl, gəl alaşaq kişi kimi. Aha, qaçdı yenə. Qaçdı yenə. Aha, qəşək. Azadana dondur oranı, dağıt oranı, nağ ayırdın sondan elə. Baltan. A, belə də eləmək olurmuş. Aha, balta fırlatmada nəsə oldu mənə, iş tamamlandı. Evet, hər şey hazır ol. Nəyə hazır ol, ağamız? Ay, dəst, lazımsız elədim onu. Aha, yox, yo. Bu, o nə dala? Sən mədən xəstədir? Yox, çatdırmadım, çatdırdım, yox, nə idi, qışqırıram bəs. Aha, aha, yenmədin, yenmədin, he-he. Ala. Oha. Bax, yaxşı olmadı, bax. Aha, baltanı test et. Aha. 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 Nəsə, dediyim ki, Matreyin ağacın yanında gördüyü varlıqdır bu. Həmən o varlıq. Hansı ki, öz cahanı bahasına İqdrasilin köklərini qoruyur həmişə. Bu da belə. Aha, qəşəy, nəhayət. Oy, uddu ola bizi. Dil vurdu bizə. Amma epik səhnədir deyim sizə. Yəni, əvvəlki düşmənlər hələ də düşmənidir. Bir yerdə dalaşır ki, bu pox öldürsünlər. Deyəsiz, Freya nə əcəb dalaşır, əgər köklər tam qopmayıbsa, deyən canı doldu bunun yenə indi. Yax, son döyüşüdür. Zayıf düşdü, fazla dayanmaz. Biləm, canı görünəm onsuda. Freya, səndə yoxdur? Amma mən Kratosam, məndə görünür onun canı. Aha, yənmədin. Aha,
Ha yok yok. Aha. Bo. Sen kudurdun. Sen kudurdun. Aha ben kudurdum. Ah. Kılıncı kılıncı mədəsinə soxmuşdu. Yox, mədəsində qalmışdı, geri çəkdim prosta. Vso. Aa, yox, belə öldürməliyim. Qəşək, şükür. Qəşək. Of, nə pisdəydə. Geri qaçır, qoyma, izin verməyəcəm. Bəli, bəli, bəli. Kapilkamıza bir dənə də belə canavar düşdü. Odinin tasmasından canımı qurtarmalıyam, sən də yolumdasan. Ox. Uf, epik idi deyim sizə ha. Fikir verdiniz, elə bil portalla başını kəsdi. Kayf. Kayf döyüş səhnə. Fikir verin, hər dünyadan bir dənə ağac kökü var. Məsələn, Vanaheimin kökünü qopardı. Gərək bütün kökləri qopardsın ki, azad olsun. Təmiz bütün diyarlarda. Gördünüz, bütün bir-bir hamısını qopardır. Bu buzlu diyardı, yoxsa nə, hansı diyardı bu? Onu qopardanmadı. Qopardı. Oyda, epik bölüm idi, sizə deyim, o varlıq. Əvvəlki God of War'ın seriyalarında, yəni God of War 1-2 dediyimiz bu 2018-in God of War'ı yox. Lap köyünə PlayStation 2-dən. Ha, orada məsələn belə dişli, belə ilona oxşar varlıqlarla tez-tez dalaşırıq. O səhnələr xatırladı, yəni o vibe-lar idi. Və nəhayət Freya azad oldu öz tilsiminlə. Uzun bir mahkumluqdan sonra. Mahkum mu deyildi? Başardım. Görəsən o varlıqdan bir dənə idi, yoxsa? Mən bilən çox idi, yox. Bu nədir indi? Nə oldu bunun əlinə? Əli niyə külə döndü? A, yox, gücünü qaytardı, hə? Güclərini qaytardı, bax fikir verin. Əslində güclü tanrıdır, yəni. Oldu mu? Demək ki, mənlə dalaşacaq indi. It's over. Bitti. Nəhayət bitti. İstədiyini aldın. Sıra gəldi. This is the point. Səni bağışlamağa. Ya da öldürməyə. Nə qərar verdin? Baltanı da elə hazır tutmuşuq ki. Demək dalaşacaq. Sən canı eləmədən olar. Onsuz da indi zaryatka yığmış haldasan yəni. Aha. Aha. Açıqsası. İkisini də eləyə bilmərəm. Nə bağışlayaram, amma nə də öldürə bilmərəm. Bir hissəm hələ də çox və çox əsəbi. Həmişə də elə qalacaq. Həmişə əsəbi qalacaq. Bir parçam. But no. Amma yox. You are not the one who needs to die. Amma ölməli olan sən deyilsən. I do see that. Onu başa düşdüm. Yolda elədiyimiz profilaktik söhbətlər kömək elədi deyəsən bir-birimizi başa düşməyə. İkimiz də uşaq itirmişik, no mən daha betər itirmişəm, öz əllərimlə öldürmüşəm. Bax, aramızda olan hər şey izah eləməyə ehtiyac yoxdur. Mənə yox.
ehtiyac yoxdur yani. Bağışlamasa bizi belə, öldürməsə belə aramızda müəyyən bir sülh oldu yani. Mən həyatını xilas elədim deyə peşman deyiləm və olmayacağım. Amma yaşamla ölüm arasında seçimi sən eləməliydin. Səni bundan məhrum eləməməliydim. Yəni sən yenə qərar verməməliydin də, öləsən ya qalasın oğlunla söhbətində. Oğlun xiyarın yekəsiydi də, basıb səni öldürmək istəyirdi də. Basıb səni öldürəcəydi, sonra bizlə dalaşacaqdı. Biz də yenə basıb öldürəcəydik. İki nəfər, yəni bir var belə iki nəfər ölsün, bir var bir nəfər. Freya ki bunu başa düşməlidir. No, Kratos'un bu mavi zirehi möhtəşəmdir deyim sizə əynindəki əjdaha palta şey olan. Bu nədir? Sıfır. Bu nədir? Yerdən götürürəm. Poxlu qutu. Nazarlıq. Nazarlıq əfsunlar yuvaları bulunan bənzərsiz bir əşyadır. Nazarlığı geliştirərək daha fazla yuva aça bilirsin. Bənzərsiz bir əşya. Nazarlıq. Nazarlıq nədir uşaqlar? Bir dənə rəylərdə yazarsın da mənə. Nazarlıq əfsunlar yuvaları bulunan bənzərsiz bir əşya. Bizdə əfsun var ki. Əfsun nədir ki? Nazarlıq. Qırıq, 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 boş. Açırıq tutaq. Midgard dayanıqlığı. Listədən bir efsun seçildiyində ekranın sağ tərəfində açıqlaması görünür. Onun baş məlum məsələyə boş xəzinə yerləşdirdi. Yuvaları onarmaq üçün nazarlığı dükkanda geliştir. Haa. Aha, deməli bizim bel zırhımız da var. Hələ boynumuzdan astığımız nəsə medalyon var. O da var. Gereksin minlər, 3 sənə nəsə lazımdır. Burada mənzili saldırılar. Bu dolum verdi bizə daha çox. Bilmirəm nə qarır, nə eləyir. Yetənəklərdən nə var? Balta. O, baltada nəyəsə qızıl eləmişik. Sərsəmlətmə orta səviyyədə artırır. Hasar... Bu nədir? Belə atsan da hasar artırır. Element. Buzlandırma. Gəlin sərsəmlətmə eləyək. Sərsəmlətmə eləsək daha məntiq uyğun olar məncə. Çünki baxmayın, buz, əslində buzu o vaxt istifadə edirik ki, baltanı. Bizə dondurmaq lazımdır rəqibi. Yəni, etiraf eləmək lazımdır. Bunun üçün mən əsasən istifadə edirəm. Bir də babat zərbə vurmaq üçün. Nidjox, nədir buna? Nidhög. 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 Artıq bənimlə qavuşduğuna görə, bənliyimlə, qardaşımla yüzləşə bilərəm. Və sonra domuş alev, o silahı gücləndirə bilərik, qəşək. Bilmirəm. Nəsə, qardaşımla yüzləşmək istəyir. Uzun zamanda seçmə şansım olmadı, deyir ondan sonrasında. Onsla. Bu nədir? Aba, bunu niyə tullana bilmirəm? Bu nədir? Bu mən ətər eləyim. Buna uyğun ekipmanımız yoxdur. Yax, nə yaxşı dedin, az? Amma sizə deyim, bax, çox möhtəşəm öldürüb, adım, belə çox təmiz kəsibi. Fikir verir. Odin oğraşdı. Sırf İqdrasilin köklərini ora bağlamış ki, sırf bu varlıq çıxsın, qorusun İqdrasilin köklərini. Ay, səni bijok Odin. Ay, səni oğraş Odin. Getdi ya, getdik. Freya, nədir? Freya nə oldu? Üstəlik yeni bir ittifak qurmuş olduq. Artıq öfkəsi Odinə yönəldiyinə görə birlikdə bu bəladan qurtula biliriz. Freyadan daha güclü bir müttəfiq fikirləşə bilmirəm. Yəni də tanrı... Oh, bu nə dala? Sən kimsən, amıq? Niyə sadə güllə ata bilmirəm? Ay, səni uğraş. Öldürmək olmur onları. Bax, orada. Buradan kampa dönə biliriz. Sarmaşıqları da həll edə bilirim. Hiss elədim. Freyanın ağır sarmaşıqlara mühür oku ilə qara büyü yapması için sarmaşıqlara elki ilə nişan alıb. Bir dən belə.
Ha, indi deyir qılınclarla çava yandır. Fikir verin, Freya'nın səs tonu da dəyişdi. Qardaşın dönüşüncə sıcaq baxıyor gibiydi. Əsli günləmir ziplə çəkdiyindən əminəm deyir. Qardaşın deyir, yaxşı baxırdı axısın, hə? Beləlik lideri üstümə atmaq istəyir, nəsə belə bir şey dedi. Gedək görə vəziyyət nərdə yəni. Partlar az bunu. Qara büyü. Davay, yandırdıq. Sarmaşıqdı nədir, göbələkdi nədir, ondan da babşım. Aha, kaya kerestesi ilə nəyi? Bu nəsə yaxşı bir şeydir, deyim sizə, yəni, deyirəm də yəni. Diyan, orada o var, burada bu nəsə var buralarda, buralarda heç nə yoxdur. Ümid edirəm, əvvəl o. Sən buradasan az ücəyə. Aa, yox, sən... Elə bildim Freya'dır, deyirəm mən bunu nə çinləri belədir, kürəyi niyə belədir? Mühür oku yayılımı. Mən də deyirəm, hə, bu niyə belə kürəyini yekə boynu puxunuz attı. Neujelə, yəni gücü qaydandan sonra belə olur bu. Gedək bundan dalaşaq. Aha! Ay sən it qızı! Aha, element partlaması yap. Element partlaması. Yanan və ya dönmüş. Başa düşdüm. Başa düşdüm. Başa düşdüm. Nə oldu? Eleman partlaması olmadı. İçimdə partlaması oldu bir dənə. İçimdə qalma partlaması oldu. Başqa iş nə? Elə bunlar havadaca. Aha! Aha! Bu! Kişidir bu! Elə buna. Az gözləyə düşdüm, hə, düşdüm. Gözdə amıq, gözdə. Bir dənə də belə deşikdən atmaq istədim, atılmadı. Odinə salamlarımı ötür. Öfkəni iyi kullanıyorsun, hə, deyim sənə. Hə, də əlində olan şeyi öyrənmişsən istifadə eləməyi, düz deyir əslində. Əslində soxuram, heç nədə başa düşmürəm niyə elə deyir, no, yenidə. Epikli, daha gözdə bura gedə bilirik. Nax getdi ora. Deyəm, bu daşı dəymirəm, burdan qaydaq geri. Gəl Freya, xanımlar qabağa. Va, Freya istədiyimdən əsəbim olmur, o mənim qardaşımdır. O mənim üçün həyatımda ən önəmli adamdır. Canımın parçası idi. Sonra nə oldu, sıçdı canının içinə. Gəl bura, gəl bura, gəl bura, gəl bura. Ha, bu olmur ha, yəni. Bəs niyə döyüşən vaxtı olmuşdu? Döyüşən vaxtı, amma yəqin o divar idi deyə elə oldu ha, yaxşı. Yenə oradan nəsə vermə, nə orada kibrit parçası idi, nə idi? Cücə çeli, ha, o da yaxşıdır. Gedək silahlarımızı gücləndirək, ikisini də. Az yaxşı da bildik, gözdə bildik. Onu bildik. Bəs o birisini necə? Bəs bu necə eləyəcək gözlə? Yandıra bilmərəm onları. Belə eləsəm də yanmır. Yox. Aaa, mühür deyir ki, aaa, nə oldu la? Mən niyə öldüm? Mən niyə öldüm? Deyəm, mən niyə öldüm? Ayda, zəhərin içində çox durdum yəqin. Burası can görünmədi axı məndə. Can get, yəqin fikir vermədim. Uşaqlar, bağışlayın, o mənim loxluğum idi. O, konkret mənim loxluğum idi. Xatırladım ki, oyunu güclüyə qoymamışam, qətiyyən. Oyun ortadadır, tam orta yəni. Bunu vur bir dənə. Nəsə, deyir, balta olmasa belə deyir, qalacaq orada o şey. Soyuq. Okey. Qaytar baltamı. Qoy Freya ölsün orada zəhərin arasında, o mənim problemim deyil. Aha! Aha, alınmadı, yenmədi. Gözdə. Bunu belə elə. Qəşək. Bütün elə bil bıraxdığımız sandıqları bir də geri qayıdıb hamısı bir-bir götürür, açırıq yəni. Kaya kerestəsi. Bu nəsə vacib materialdır.
Bu nədəsə lazım idi, amma xatırlamıram nədə. Ah, o yaxşı, yaxşı, yaxşı. Dwayne Johnson yoxdur, Rock'un bir dənə elə videosu var. Bahçıvan nədə la? Bu, sən nəsən, hə? 10 güllələ də, nə olar? 10 güllə də, pavraçı, qaysal. İlğım. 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 Ala, ilğım şey deyil, ədviyyat şirkəti deyil Azərbaycanda ilğım. Onlardan sonra buraya təkrar evimə dönə bilir miyim? Və buradan hoppanmaq yeri var konkret. No, hələ ki bacarmıram. Elə şey, elə fokusları. Hələ ekipmanımız yoxdur fıraya demiş. Aha. Buradan nə var? Of. Oh! Oh, bu ne dala? Dur biraz. Skoll ve Hati Vanaheim'də. Devler Odin'dan kurtarıp buraya gelmiş. Bak, gün ışığı uyan kökləri uyandırır. Nasıl da güneşi salamlayır bak. Güneşi salamlayır. Aa, çok güzel değil mi? Midgard'ın alıştığım qar örtüsüyle arasında dağlar kadar fark var deyir. Mənzərə adamın üstündə planet var, çox qəşəngdir, fikir verin. Tıpkı hatırladığım kimi doğu gücü. En azından tüm diyarlar, yırtıcılar ve işğalcılara yem olmamış. Galiba hələ doğrunda savaşacaqlar şeyler var. Aşağıdakı heyvanlara baxın. Bu boyda deyir, zərərdən sonra yenə də qorumalı nəsə qalıb. Bəlkə bu Freyr üçün keçərlidir. Freyr üçün də keçərlidir. Freyr ilə aramız deyib, amma tam da söhbəti bilmirəm. Ola bilər, yəqin deyib də açıqlayacaq hər şeyi. Fikir verdiniz, havada ayın arxasıca bir dənə canavar qaçdı. O, Skali və nəsə qəribə iki dənə canavar var. Biri ayı qovalayır, digər də günəşi qovalayır. İndi bayaqki ay keçimiydi, no, çox epik səhnə idi, qəbul eləmək lazımdır. Çox epik səhnə idi. Getdik. Çox möhtəşəm idi, no, mənzərə də qəşəngdir. Bu nədir? Aç, oxu görüm bunu. Burası sıfatına baxdı, vəsio, ahəng. Ahəng, ahəng demək istəyir. Nədirsə dayandırıb oxuyarsınız. Getdik. Yəqin gecə ilə gündüzün dəyişməyini deyir, hə? Nəyisə, gedək. Gecənin gündüzün dəyişməyini deyir hər halda. Bu arada bizim yan missiyamız var. Nə missiyadır öyle? İyiliklər, pota. Bu heyt, Dragur şeylərini, deşiklərini qapat. Odinin gözləri. Quzğularını arman, oralarını aç, sandıqlarını aç deyir. Sandıqlarını açmaya açmaq üçün birinci quzğunların özünü tapıb öldürmək lazımdır hamısını. Bilsiniz nə qədər əziyyətdir o? Özdə bilmirəm hansını öldürmüşəm, hansını yox. Gerek təzdən bir də baxam, çıxam, kəşf eləyəm hansı quzğun ardadır. Ya internetdə girib oxuyam yerlərini tapam. Belə bir məqam da var. Deyəm, bura bizə qaytarırsa, mən bəlkə burada nəsə var götürmədiyimiz yox. Mən keçə bilmirik. Orada nəsə var. Bu nədir? Hə, yox, burası rəngli divar imiş. Gözdə Freya, gözdə, gözdə. Mən loxladı rəngli divar. Bu nədir? Parçalanmış run. Oy səni, bu nədir? Partlatdı onu. Ha, deyir, bunu ananı öldürmədən deyir, buna zərər verə bilməzsən. Bu nədir ki belə? Buna qarır. Oho, ha! Eləmə. Bu da ona. O, ben mən nə ayırım bunu? Hardadır ana? Kratos, bir şey gördüm. Aha. Buna bak, bunun kökü harada, bu bura gəlir bunun kökü. Belki böyle yandırmaqla mı? Olmur. Bəs necə? Diyan necə? O nə qışa bağdı?
Dayan, burada nəsə var idi götürməli. Dayan, burada kimsə ölüb. Bu nədir? Bilmirəm ki, amma devlərin yapdığı bir şeydir. Ona iki dənə qurt təsviri var, qurt yəni canavar. Gecə gündüz. Göydəki dostlarımızla bağlantıdır yəqin. Amma indinin söhbəti deyil, yəqin sonradan gəlməliyik bura. Yaxşı. Deyir, indinin söhbəti deyil, ola bilər sonra bura gəlməli olacaq. Gəlməli olmağına olarıq yəqin ki. Çünki xatırlayırsınızsa, şeyin adı nədir? Trailer. Trailerdə elə bir səhnə var idi. Gecə biz atıra ilə bir yerdə buradayıq və canavarlar şey eləyir. Havada dəyişir. Havada dəyişir deyəndə yəni ana budur yəqin. Fişo, bu qədər. Bu da öldü mü? Ax, peçində nə qoydum. Aç. Mən də deyirəm, bayaqdan o niyə yanmır? Sən demə, prost adi qılınzlarla vurmalıydım. Yəni, bir də Freya'nın tilsimində yox. Aha, bunu götür buradan, qaldır, getdik. Məncə elə gəlir ki, o suyun yanına gedəcəyib. Düşmana kara büyümü. Oha! Şok, qalxanlarını qıra bilib Freya. Çox faydalı şeydir, deyim sizə. Az! Sən indi ağıllısan da. Sən indi ağıllısan da. Ala. Di get. Ağıllı kukla. Neyse, oyun bizi öyrətdi ki, Septem, burada qılınzları, qalxanları Freya qıra bilir. Digit. Aha! Bo! Nə pis oldu, hə? Qara büyüdü. Mən nə... Bu nə... Bu nə pox idi elədim, bax. Mən burada qalxanları qıra bilirəm də. Mən niyə əziyyət çəkirəm buraya, inan. Va, bu da partlayış, gördünüz. Aha, yenə gəldi. Teleportla gəlir amma. Di get, gəldiyin kimdə qayıt. Yazığı nəfis sındırdıq, hala. Gələn kimdə qayıtardıq o birisi dünyaya. Get biraz da səyahat elə. Uçdun sən də. Şo, artıran var, aha. Yenə bunlarla dalaşmaq maraqlıdır deyim də. Yəni bunlar əfsanəvi, aha. Bunlar əfsanəvi enherilər zatdır. Bana bu nədir bax? Bax, bürüşüklər nədir bax bunlar? Konkret mənə qarşı təhqirdir bu bürüşüklərlə dalaşmaq. Qalta. Bir dənə də. Aha, aha, kimsə arxamdan. Bir dənə də belə. Aha, aha! Bu sonuncudur deyir. Sonuncudursa bunu da belə babat öldürək. Bu da belə. Can da ver. Qəşək. Diyan, orada nəsə bənövşəy şey var. Biz oradan gəlmişdik ki. Buradan bu... Ayda, bilmirəm hara gedimi birinci. Orada okey, bu yuxarıdır. Bura haradır? Biz oradan gəlmişik, o heç, orası məlum. Bura bu döyüş yeridir. Burada aşağıdan keçid var. Aha, buradan yuxarı keçid var. İndi gəl, sən seç də, yuxarı keçəsən, yoxsa aşağı. Amma... Hah, yuxarıda onsuz deyilsin, yox imiş, gəl. Getdik. Freyri sön gördüyümdə o yana bu qədər çox şey oldu ki, heç bilməm haradan başlayayım. Nəsəsən ondan. Əvvəla bir üzür, üzür. Bağışlamaq istəyirəm. Düşünmək istəyirəm ki, o dəyişib. Ondan başqa heç kimim yoxdur çünki. Deimosdan heç üzr diləmisən? Layiq olmadığını hiss eləyəndə üzr istəmək çox çətindir. Bax, qızıl sözlər Kratosdan, müdrik Kratosdan. Deyir, layiq olmadığını hiss eləyəndə üzr istəmək çox çətindir. Yəni, Kratos özü də bilir ki, üzr istəyə bilməz, layiq deyil. Hə, indi nətər keçəcəyik?
element zinciri. Ulaşılması zor noktalara element zinciri oluşturmak için birden fazla mühür kullan. Mühürler birbirine kenetlendiklerinde büyür ve daha parlak ışık saçar. Çoble. Aha. Yaxşı, ok. Burası bir an gözdə. Deyir orada nəsə alovu daşımaq üçün nəsə qəşəng tema var mühürlərlə. Krokodildir bu? Ay yox, hə. Yaxşı, gözdə. Gözdə, söhbət nədir bə? Az biraz yaxın. Amıq sənsən. Aa, bir-birinə zəncirləndi, gördünüz? Nə oldu, srok keçdi bunların? Aa. İndi baxın. Alovu daşıdı, gördünüz? Affetmək böyüklükdür. Hətta layiq olmayanlar belə. Mənim arvadım Fey ilə öyrətmişdi. Deyən, Kratos başqa mənada nəzərdə tuturdu. Deyən, Kratos başqa mənada deyir. Yəni, qarşındakı adam layiq olmayan üzr istəmək çətindir. Nəysə, ya belə, ya elə hər iki halda çox mənalı bir cümlə alınır. Hərəsinin öz mənası var. Bu, siz alır erməni dilində danışan. Bu, sən mənə hardan gördün, it qızı? Hala, şarik. Digit. Oha! Oha, it qızı. Ged elə havada. Davay. Ha, öldü o. Ay, deli eləmək istəməmişdim. Deli eləm. Ala, o yumru şariklər də gəldi. O, bu nədə ala? Deyən, o şariklər nədir elə balaza-balaza? Partlat da bunları. Qəşək. Kratos, baltanı sənin! Gerək bunları Freya birinci belə eləsin, dondursun. Aha, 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 bu nə dala? Bu, diskoteka. Az bunu partlat, bunu, qabağımdakı mıxı. Gözdə. Hara çırptın bak Kratos, bak. Sən kişiliyin hara çırpısan bak. Ha, vur da bunu. Qəşəy, azından birini öldürdük. Aha. Haydi ya, bana ne bab... Bunu vur birinci, qəşəy. Çək geri. Vso, indi dayan, indi bayaqçı hanı xiyar. Bayaqçı xiyar hanı. Ha. Vso, bu qədəm. Ya var yenə? Yo, yoxdur. No, bunlar çox qəşəng görünür, fikir verin. Çox müthiş görünür, türklər demiş. Deyən, indi biz suyun altından keçə bilirik yardansa. All my former spouse taught me was that there's no limit to the depth to which deyir, mənim yoldaşımın isə mənə öyrətdiyi odur ki, bir ruhun bata biləcəyi dərinlik sonsuzdur, yəni qaranlıq. Savaş istəmirəm Freya deyir. Qabul Kratos, savaş qorxunc amma ondan betəri də ola bilər. Söhbət siz nə deyir? Əslində tutmadım temanı çoxdur. Yalandan ya dayandırın. Nəysə deyir, savaşdan daha betər olan belə ola biləcək şeylər var. Taksa qorxma da, yəni savaşdan, müharibədən. Atreus Ragnarok nəmnə. Aha. Deyən, bu nədir? They like me, but strangers not so much. Deyən, ana, mən onunsuz açmamalıydım o sandığı deyəsən, hə? Bug var burada deyəsən. Sandığı çox rahat girdim, açdım. Ola bilər o bug idi, yəni. Böyük ehtimal.
Ha, burada o şeyi ötürməliyim. Deliriyim. Bu cındır bitki imkan versə. Bəs nə oldu? Ay sən oğraş tikan eləmə məni. Bəs necə? Qoy tüpürsüm də nə? Fıs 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 fıs. Bağlandı mı görəsən bir-birinə? Bay eləm, yaxşı eləyirsən amma düz eləmirsən də bitki elə eləmə. Bu hara getdi? Yaxşı da bildik bomba bitkisən. Aha, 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 fırtılıq. Fırç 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 fırç. Bax buna bax, yazır çatır amma çatmır. Niyə? Əslində vəbşə niyə öldürür ki? Onu onsuz da sandığımızı götürmüşük. Sür getdik. Yalanın özümə əziyyət verir mi? Aha, meymun səsi eşidirəm. Ha, burada olmuşuq artıq. Ha, burada olmuşuq. Ya geri qayıdırıq deyə bil yola, hə? Burada olmuşuq çünki. Bu nədir? Bunu hələ də aça bilmirəm, bu nəcə. Buna uyğun ekipmanımız yoxdur. Bəs nə vaxt olacaq, hə? Bəs nə vaxt olacaq? Biz bilmirəm, ya, oyunun harasındayım. Vso, çatdıq. Şeyin yuvasına, nə də onun adı? Freyrin kampına. Gedirik ki, Mimiri turşuya basıblar, bankanın içine basıblar başı. Hazırsan deyir, hər zaman. Hoppa. Nə dedin? Həqiqətən sənsən. Nəhayət bizə döndün. Hə. Let's celebrate. Gəl bunu kutlayaq. Taxtı geri alasan yenidən quracaq hər şeyi. Hə? İkimiz dünyaya qarşı, eski günlər kimi mən qalmayacağam. Başa düşmədim. Burdasan axı hoca. Bəlkə bir yerdə geri ala bilərik özümüzünkünü. Mənə aid olan şeyi yerə götürmüşəm. Mənim eləməli işlərim var, görməli. Bu dünyanın halini görürsən, vəziyyətini elə deyil. Heç bir qiymətimiz yoxdur gözündə. Mənim sədaqətimi sol altına atırsan, bana sırt çevirən Vanaheim idi, hə? Yenə mə köhnə söhbətlər açırıq. Deyir, mənim yeganə səlahiyyətim insanları xilas eləmək idi hələ də ən çox. Sonra sənin səlahiyyətin oldu, sən də ciddi, nə tər əvvəl ciddi almırdınsa, indi ciddi almırsan. Səncə mən burada oyun oynayıram. İçkin göstərdi ki, və yəni, nə seriyorsan sən. Aa, yoldaşın, ərin dediyin şeyi maniak bütün hər şeyimizi əlimizdən aldı. Necə reaksiya verməliydim, qardaşım kimi? Arxamı qoruyacaq bir qardaş kimi. Nə olur olsun, mən qorumalıydım, vəbşəm. Qərarım nə olur olsun. Gözləyirdim ki, gəl mənə tapasan. Amma nə qədər incimiş ya da sinirli olsa da, ona çox ehtiyacım olan vaxtı mənə tərk etməz dedim. Freya, bağışda. Aaa, indi başa düşdüm bunların yarası deyib. O cüm bunu oğurlayanda, Vanaheimin başını oynatanda. Elə bildim ki, ölmüsən. Freya gözlər ki, qardaşın xilas eləyəcək, çünki odun apardı onu gizlətdi axı. Sənin son gördüyümdə sərf etdiyim o bərbat sözlər bilsəm neçə ömür ağlından çıxmadı. Neçə il. Əsərlərlə yaşayırlar axı. Egoistlikdən. Sırf. Canından bir parçayı incitmək asan dilə deyilmi? Tərk etməkmi? Xeyr, Freya.
I mourned you. Həmişə yasını tutdum sənin. Can. Sənə çox özlədim, darıxdım. Can, bacı qardaş barışdılar. Mən də səni Yngvi. Can, qəşəng səhnədir, xoşuma gəldi. Çox belə toxundurucu. Toxundurucu elə söz var. Amma nəhayət azadlığımı almışkən deyir, özümü bir başqa diyara bağlaya bilmərəm. Midqar da bağlamışdı ağa. Yardım göndərəcəm. Və geri dönəcəm. Söz verirəm. Amma işlərimi bitirim sonra. Yurdun ucu artıq başqa bir şey yerdə elə deyil. Yəni bura deyil ucu. Nə lazım sözün elə. Yaxşı, yaxşı, bəsdir day. Ailə birləşməsindən başqa görməli bir şeyiniz yoxdur, məşğuliyyətiniz. Yerin gedin işinizlə məşğul olun. İkiniz də məni təqib edin. Söhbət nədir? Sən yox. Freyanı oğurlayanda Odin. Yəni, söhbət... Deyəcəksiniz ki, oğurlamaq nədir? Söhbət nədir? Məntiqə görə Mimir təklif elədi ki, Freya ilə Odin evlənsin, Vanaheim ilə Aesirlər arasında, yəni Asgard arasında bir sülh olsun. Odin sıçdı hər şeyin içində, Freya'nı uğurada apardı. Freya elə bildi, ölübdü bacısı, ona görə həm yasını tutdu, yəni ona görə axtarmadı. Freya da ondan görə küsmüşdü ki, sıç oğlu sıç, sən niyə bacını axtarmırsan, abi? Niyə arxasınca gəlmirsən bacını, niyə xilas eləmirsən? Bilirəm, əsəbiydim mənə, tərk edib getdim deyə zırpırt, nəysə. No, azından düşünürdüm ki, nə qədəm də pis olsam qardaşıma qarşı, qardaşım mənə xilas eləyər. Qardaş deyə zəhliyyət ki, elə bilirdim, ölübsən. Bir şey bu qədəm sadəm, barışdılar. Bir görüləcək bir iki iş var, amma əvvəla şu fazlalıq kəllənizi alın. Hə, başı götür, deyir. Mimiral, ikincisi, yayın mühür büyüsü tutuyor. Bu fikri araqlarım dedim. Sana Sonic Hocus Pocus ayarlasam anlaşır mı deyiz? Yaxşı. Son olaraq burada qalmaya niyyətin yoxsa Cinderella işimiz gücüz, işiz gücsüz tanrılar üçün pansiyon açdıq. Deyir ki, burada işiniz gücünüz qutardısa Cinderella ilə otel fason deyir, pensiyaya çıxmış tanrılar üçün otel atmışıq, zarafat söz soxdu da mənə ki, türü aparmışıq, indi gən Freyanı aparırıq falan, beşbəkan, Atreyi aparmışıq, səni gətirmişik. Midqarın göt donduran soğundan qına gəldiysə, bəlkə bizim sakallaya uğrar əski dostun türü görürsən, deyir. Nəsə, Brock söz soxur ki, get türlə görür, Sonic işləndi, Freya artıq Sonic ok və mühür ok ata bilir. Nəsə, birinci Brock dedi ki, nəsə mühür... Siz getmə, qardaşım, buradakı işim bitdi. Nəsə, dedi ki, Freya'nın hansısa mühürü bitmək vaxtıdır. Deyəsən, Sonic mühürü deyir, ə? Nəsə, artıq Freya bizdə Atrey kimi Sonic oxları da ata bilir. Plus da ki, nəsə mühürün bitmə vaxtı deyir, sabah bitəcək. Mühür görən nə mühür, nəyi nəzərdə tutur? Görən nəyin söhbətiydi o? Nəysə, deyir, türün yanına qaydın, türlə danışın. Məncə bu bölümü burada bitirə bilərik artıq. Brock bizi gözləyir, Mimiri götürəcək. Növbəti bölümdə silahları zadı gücləndirəcək. Çox qəşən şeylər gedəcək. Mən sizlə sağollaşıram burada. Sponsorumuz kimdir? Rəylərdə yazın, əgər kim düz tapdısa. Çünki Kral Games dedisə, düz tapmış oldunuz. Kral Games PlayStation oyunları ala biləcəyiniz güvənli, sərfəli bir onlayn mağazadır. Bir çox ölkədə fəaliyyət göstərir. Ən əsas da bizim ölkədə. Lüboy qiymətə, lüboy zövqə oyunlar tapa bilərsiniz. Çox belə sərfəli qiymətə. Kralgames.az Sərfəli qiymətə, sərfəli qiymətə, sərfəli qiymətə. Mən də burada kağıza yazıblar ki, onu 5 dəfə işlətməliyəm. Zarafat edirəm. Nəysə, növbəti videolarda görüşənə dək. Thank you.